Hoş geldin ha, get dersleri oku da. Oxudum da ama biraz istirahat edirəm. Simit olar. Yox olmaz simit zat. Öğrenmişsən sizə dersleri git bacımı danış. Mən de soruşacağım seninle. Hə, bəs bacımdan kim soruşur dərsdə? Heç ona söz deyən yoxdur elə, ancaq məndən dərs soruşurlar. O öpüşürlər, onu bir dəmcə buna baxım ki. Nigar, mama dedi ki, səndən dərs tələbi soruşum. Öyrənmisən mi? Yalan danışma, mama elə şey deməz. Sən dərsləri mənə danışmalısın. Hə, sən görə dərs oxuyursan, ağzının altını qarağırsan, orada anamı söylesen, atamı söylesen, gev deyəcəm ya. O, kapıdan qovursan, pəncərdən çıxır. Ne oldu, danışdın dərsləri bacıva? Mən danışırdım, Nigar dedi ki, sən belə belə olsa, anam elə, atam elə dedi. Pox gidi, çağır onu bura. Mən də bilirəm, pox gidi, amma indi gəlməsindən sonra gələr. İndi axtarın gəlsin, danışar oyna, yaxşı. Hə, mama danışın, olmaz, bizim ailəyə söhüş yaraşmır. Hop, şurada yenə ki.